Ziya Bünyadov, Babək və 8 Noyabr prospektləri. Bu prospektlər paytaxtda piyadaların daha çox vurulduğu ərazilərdə. Mənzil başına daha tez çatmaq üçün piyadalar 4-6 zolaqlı sürətli yolu keçmək istəyirlər və bu həmişə uğurlu olmur. Bundan sonra ünvan son mənzil olur. Çəkiliş qrupumuz həmin ərazidə müşahidə aparıb. Ölümlə çilingi ağac oynayan piyadalarla həmsöhbət olublar. Elə ərazilər var ki, oranın sakinləri uzun müddətdir ki, yerüstü və yeraltı keçidin inşa edilməsi üçün mübarizə aparırlar. Elə ərazilər də var ki, orada keçidin olmasına baxmayaraq, insanlar yolu necə gəldi keçirlər və beləliklə böyük bir faciəyə yol açırlar. Müşahidələr nəticəsində müəyyənləşib ki, ən çox piyadaların laqeydliyi nəticəsində faciələrin baş verdiyi ünvanlar Heydər Əliyev, Ziya Bünyadov, Babək, 8 Noyabr prospekti və Yusif Səfərov küçəsidir. Niyə yolu buradan keçirsiniz sualına müxtəlif cavablar aldıq. Yaxın idi, rahat idi, oradan uzaq idi. Ağlamar. Tez olsun deyə. Biz gecikirik o yüzden. Təəssüf ki, piyadalar bəzən 4, 5, hətta 6 zolaqlı yoldan qaçaraq keçirlər. Nəticə isə ürək açan olmur. Piyada vurulması ilə nəticələnən 269 yol nəqliyyat hadisəsində 134 nəfər ölüb, 153 nəfər isə yaralanıb. Ötən il məhz bu səbəbdən 7 uşaq dünyasında dəyişib. Odur ki, piyadalara vaxta qənaət edəcəm deyərək həyata qənaət etməməyi tövsiyə edirik. Çünki bununla yolu deyil, ömrünüzü qısalda bilərsiniz.